idman xəbərini də diqqətinizə çatdıraq. Belə ki, Azərbaycan Milli Karate Federasiyasının beynəlxalq hakimleri tərəfindən məşqçi müəllimlərə və idmançılara seminar keçirilib. Naxçıvan Muxtar Respublikası Karate Do Federasiyası hər il məşqçi müəllimlərinin bilik və bacarıqlarının təkmilləşdirilməsi məqsədi ilə müvafiq seminarlar və təlimlər təşkil edir. Keçirilən seminara Azərbaycan Respublikası Milli Karate Federasiyasının baş hakimi, Hakimlər Kollegiyasının sədri Cahangir Babayev, beynəlxalq dərəcəli hakim Vüqar Kərimov və Naxçıvan Muxtar Respublikası Karate Do Federasiyasının sədr müavini Nəriman Quliyev rəhbərliyi edib. İki döyüşçü ancaq yerində ola bilsin ki, tullanırlar, işləyirlər, komanda işləyirlər. Yəni başqa bir şey eləmirlər. Amma onda mən diyanıram, cüqdə edirəm. O 15 tane keçir, o 20 tane keçir. Amma hakim, referi, mütləq onu hiss. İki gün davam edən seminarın birinci günündə məşqçi müəllimlərə və idmançılara yarış qaydalarında yeniliklər və görüşlərdə yarana biləcək mürəkkəb anlarda düzgün qərar vermək, eləcə də bir sıra vacib məqamlar barədə geniş məlumat verilib. Naxçıvan Universitetinin idman zalında davam etdirilən seminarda iştirak edən məşqçilər imtihan veriblər. İmtihanı Azərbaycan Respublikası Milli Karate Federasiyasının baş hakimi, Hakimlər Kollegiyasının sədri Cahangir Babayev, beynəlxalq dərəcəli hakim Vüqar Kərimov götürüb. Bu seminara biz Naxçıvan Muxtar Respublikasının Karate Do Federasiyasının dəvətindən gəlmişik. Əsas bizim məqsədimiz nədir? Ön növbədə hakimlərin və müəllimlərin biliklərini artırmaq və qaydada hansı bir dəyişikliklər var. Həmçinin də bildiyiniz kimi inşallah bizdə iyul ayında Muxtar Respublikanın Karate Do Federasiyasının bir neçə idmançısı bu ayda yola düşəcək Xorvatiya ölkəsinə, Pori şəhərinə və orada dünya kubuk olacaq. Və bizim də məqsədimiz həmin o idmançıları qayda baxımından bu yarışa hazırlaşdırmaq. Biz Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən məşqçi müəllimlər də çox sevinirik ki, belə bir titullu hakimlər bugün bizə seminar keçir, öz biliklərini bizlə paylaşır. Beynəlxalq dərəcəli hakimlər Vüqar Kərimova və Cahangir Babayevə də minnətdarlığımı bildirirəm ki, öz təcrübələrini bizlə bölüşürlər və bu da bizim üçün böyük bir uğurdur ki, öyrəndiyimiz hər bir təcrübə, hər bir yeni qayda gələcəkdə idmançılarımızın daha yaxşı çıxışları üçün əsas şərtlərdən, vacib səbəblərdən biridir. Sonda kəmər imtihanını uğurla başa vuran məşqçilərə sertifikat təqdim edilib. Qeyd edək ki, beynəlxalq hakim Cahangir Babayev Tokyo Olimpiadasında karate yarışlarını idarə edəcək 15 hakimdən ibarət siyahıya daxil edilib. Azər Zeynalov, Əli İbrahimbəyli, Emin Babayev, Xəbərlər.